Mən istəyirəm sözü Səbinə Oruczadiyə verim. Çünki az öncə deyirdi ki, mən istəyirəm, təşəkkür edim. Hər kəs bizi təbrik etdi. Həm də biz Zaman Zeynalov, 13 yaşında olan Zamanı sizə əmanət etmişdik. Və mən istəyirəm, Narınç Psixologiya Mərkəzinin Salyan, Sumqayıt və Gəncə filialları üzrə Logopediya Şöbəsinin müdiri, baş defektolog logoped Səbinə Oruczadə bu barədə danışsın. Dəvət edin Zamanı da zəhmət olmasa. Bəli, Səbinə xanım. Teşekkür ederim ben de size. Ben Zaman gel. Dünenleri Sumqayıt filialının bir yaşı oldu. Bir daha tebrik ederim. Bir üçün yani bir il çok az bir müddetti. Ama biz bu bir il ərzində çok büyük nailiyyətlər elde edildi. Çok büyük neticeler verdik. Başta rehberlerim Narınç Hanım Rüstemova, Elnur Bey Rüstemov ve direktorum Fərdə Hanım Şərfova olmaqla bütün işçi heyetimizi tebrik ediyorum bu münasibetle. Sağ ol. Ve Zaman. Zaman benim için Zamanın atası çox dəyərli olduğu üçün yaxınlaşın istəyirəm bizə ətraflı məlumat verəsiniz. Zamanın atası Xəyyam Zeynalovdur, bizim qazimizdir. Qardaş, xoş gördük. Aprel döyüşlərinin və 2-ci vətən müharibəsinin iştirakçısıdır. Uşaq bizim uşaq demiyor, artıq yeni yetməmizdir. Bəli, atasına çox bağlıdır. Aprel döyüşlərindən sonra keçirdiyi stres nəticəsində Zaman kəkələməyə başlayır. Müalicə edirlər, qısa zaman ərzində keçir, amma sonra yenə qayıdır. Bu əslində həmin dövrün bizə vurduğu ən böyük mənəvi fəsadlardır. Bugün necəsən Zaman? Yaxşısan. Siz bitirmisiniz mi? Xeyr, biz hələ indi başlayacaq. Müayinələrdə etmişik. Müayinə zamanı gördük ki, kəkələməsi var. Qarışıq növ kəkələməsi var. Həmçinin də burun adenoidi var, 3-cü dərəcəli. Və ona görə də kəkələməsi residiv verir. Gedir, qayıdır. Çünki kəkələmə zamanı nitq nəfəsi və fizioloji nəfəs stabil olmalıdır. Yəni nəfəs vermə qısa, həmçinin intensiv olmalıdır və nəfəs verməsi uzun olmalıdır. Amma burunda 3-cü dərəcəli adenoid olduğu üçün, yəni burun udlağı tam qapadığı üçün adenoid. Ona görə burun əti əməliyyatı mütləq şəkildə olmalıdır və ondan bir həftə, 10 gün sonra artıq biz başlayacaq kəkələmə terapiyasını eləməyə. Ümumiyyətlə, zamanın valideynlərinin timsalında bütün valideynləri bildirmək istəyirəm ki, əgər uşağınızda burun adenoid varsa, bunu heç vaxt ləngitməyin. Birinci, ikinci dərəcə olanda, məsələn, 3-də 1, 2-də 1 hissəsini qapayır, amma 3-cü dərəcə olanda burun udlağı tamamilə qapadığı üçün uşaqda beyinə oksigen getmir. Diqqətin paylanması, diqqətin həcmi, sözlü məntiqi hafizə, bunlarda pozulma yaranır, yuxusuzluq, ondan sonra ağız suyu, hipersalivasiya yaranır, kəkələməni tətikləyir, üz skeletini deformasiyaya uğradır, hətta həmin uşaqlarda adenoid sifət deyilən bir sima da yaranır və həmin bundan sonra artıq əməliyyat olunsa belə bu düzəlmir. Ortodonta mütləq şəkildə o zaman müraciət etmək olunur. Aydındır Səbinə xanım. Mən istəyirəm burada bir məqamda üzümü tutum Qazi qardaşıma və deyim ki, siz bizim üçün çox dəyərlisiniz. Sizin borcunuz ödənməz. Amma çalışaram ki, sizə bacardığım yardım edəm. Burun əməliyyatı dedi. Mən zamanın burun əməliyyatını öz öhdəmə götürürəm. Bizim çox savadlı bir lor həkimimiz var. Onu əməliyyat edəcək. Yaxşı mı? Sizi bugün əyləşin deyirəm. Yaxşı zaman, əyləş. Niyə? Çünki yenidən dəvət edəcəm sizi. Yaxşı mı, balam? Gəl, birinci əməliyyat eləyək, sonra Səbinə xanıma. Səbinə xanım, tamam mı? Əməliyyat edib sizin yanınıza göndərəcək. Müraciət olunsun, bəli, biz götürək, təşəkkür edirəm.